Salam, axşamınız xeyir olsun, əziz dostlar, hörmətli tamaşaçılar və dünyanın ən səviyyəli, möhtəşəm və sədaqətli ailəsi olan Zafidim ailəsi. Xoş gördük sizi. 113.786 kişi ilə yolumuza davam edirik. Bugün xahiş edirəm, hər biriniz qeyd edin, 113.787 kişi. Çox böyük bir ailədir. Bu, o bəzi kanallardakı kimi pulla yığılan abunə deyil, bilirsiniz. Bugünə də bir qəpik də olsun nə abunə yığmağa, nə də hər hansı videomuzun reklamına pul qoymamışıq. Amma pulumuz olsun, bunu eləyəcəyik. Çünki artıq mübarizənin çox vacib bir mərhələsinə gəlib çatmışıq. Təbliğatımızı sürətlə genişləndirməliyik. Rejimin dəyişilməsinə az qalıb, dostlar. İnanın mənə, siz bu adamların belə haqqına fikir verməyin. Xüsusilə tədbirlər keçirirlər, tikinti aparırlar, neynirlər, özlərindən əminliyini xalqa göstərməklə yerində xalqa xof yaratmaq istəyirlər ki, bunların işbeyizində deyil bu şeylər. Vaxtilə Çavuşevski və arvadı da özlərini belə aparardılar. Çavuşevski və arvadı güllələnməmişdən qabaq, bir gün qabaq böyük bir qurulta keçirirdi, orada qışqırırdılar Çavuşevski, Rumuniya, Rumuniya Çavuşevski. Eyni şeyi bugün İləməliyev eləyir. Tezliyini dəyişəcək, şübhəniz olmasın. Bunu siz dəyişdirəcəksiniz, Azərfədin mailəsi. Ona görə də biz gecə gündüz çalışmalıyıq, işləməliyik. 113.787 kişi, çox böyük bir ailədir. Yeni qoşulanlara mən xoş gəldin deyirəm və söz verirəm ki, sizlərin eytimadını və etibarını Allahın köməkliyi ilə təbii doğruldacağıq. Əlimizdən gələn hər şey eləyəcək ki, siz peşman olmayasınız, əksinə gələcəkdə peşman olasınız ki, vay, vay, niyə biz Azərbaycanın ailəsinə vaxtında qoşulub özümüzü və babalarımızın gələcəyini vaxtında tez xilas etmədik. Beləliklə başlayırıq, dostlar. Bugün bizim efirin mövzusu əvvəlcədən müəyyənləşdirdiyimiz kimi İləməli və Heydərizmin özünü müdafiə metodu İslam mötəzələ şiə təhlükəsi. Aslında baxsanız, bu fakta görə belədir. Söhbət tək şiə təhlükəsindən getmir. Lazım gələndə bunlar sabah Vəhabı təhlükəsi təşkil edəcəklər, sünni təhlükəsi təşkil edəcəklər, nə bilim, müxtəlif adlar altında hicab təhlükəsi, nə bilim, namaz təhlükəsi, məqsid təhlükəsi, tək İslamın görəlik haberi İslam var, bilirsiniz, Avropada sevirlər axı İslama qarşı mübarizə aparmaq üçün belə bir bölgə aparsınlar, radikal İslam, nə bilim, liberal İslam, yumuşaq İslam, elmi İslam, qeyri-elmi İslam, belə-belə adlar qoyublar. İslamı terror dini kimi təqdim eləmək məqsədi ilə. İləməliyev və dədəsi də bundan gözəl bəhrələnirlər neçə vaxtı. Əməli hakimiyyətə gəlmələrində, xüsusilə hakimiyyətdə qalmalarını, ömürlərini uzatmaq üçün, Avropa tərəfindən dəstəklərinin davam etdirilməsi üçün Avropalılar şantaj edirlər, dünyanı yəni şantaj edirlər ki, baxın, mən olmasam Azərbaycanda hansısa radikal dinçilər gələcək hakimiyyətə. Əsr mətənlər, mən bəri başdan sizə deyim, bütün dünya biz eşitsin. Mən bilirəm ki, bizə Azərbaycanda maraq olan dövlətlərin xüsus orqanları da baxırlar, izləyirlər, hər gün tərcümə edib analiz aparırlar ki, biz sabah Azərbaycanda hakimiyyətə gəlməli olsaq, onları nə gözləyir, hansı münasibətlər gözləyir, Azərbaycanda nə baş verəcək, hansı rejim qurulacaq. Bu barədə qısa bir analiz vermək istəyirəm. Dostlar, Azərbaycanda hakimiyyətə kimin gəlməsindən asılı olmayaraq bundan sonra. Azərbaycanda dini təmayüllü, hər hansı bir idarəsiz sisteminin, dövlət idarəsiz sisteminin qurulması qeyri-mümkündür. Məqsədə uyğun deyil və şəxsən mən bir Azərbaycan vətəndaşı olaraq bütün həyatımı qoyaram ki, belə bir şey baş verməsin Azərbaycanda. Və niyə? Mən dünən də dedim, bundan əvvəl də demişəm dəfələrlə, bugün istəyirəm xüsusilə vurğulayam. Azərbaycan dostlar, ümumiyyətlə tək Azərbaycan yox, Türk dünyası, vaxtilə Voltaire, Türkiyə ilə bağlı Avropada bəzi xristiyan təəssübkeşlərinin yaydığı təbliğata qarşı məşhur bir çıxış eləyibdir. Səhv eləməmsə, Londondur bu çıxış özdə. Deyibdir ki, siz İslam dünyasını ittiham etməmişdən öncə dön öz keçmişinizə baxın. Nə qədər başlar giliyyətinə göndərdiniz. Kilsə müraciət eləyib.
Və Türkiyə o zaman misal göstərib olaraq ki, necə olur ki, Türkiyədə İslam dini ilə xristianlar bərabər eyni qayda yaşaya bilirlər. Türkiyə yahudiləri İspanların əlindən 16-cı əsrdə xilas edib 500 binə qədər gətirir, öz qoynunda onlara yer verir. Siz isə hələ də öldürməkdə davam edirsiniz. Türkiyəni iddiam etməmişdən öncə, İslamı iddiam etməmişdən öncə dönün öz keçmişinizə baxın. Bunu Voltaire səsləndirib, Victor Hugo'nun əzizən vətənlər, Allah hər ikisinə rəhmət eləsin. Voltaire'nin ölümünün 100 illiyində də məşhur bir Victor Hugo'nun çıxışı var. Gözəl bir çıxışdır, onu vaxtı tapsız oxuyarsınız, Azərbaycan dilində tərcümə olunubdur. Sağ olsun bizim tərcüməçilər, o da yüksək səviyyədə tərcümə olunubdur. Hələ o zaman Avropada düşünən başlar, ağlı insanlar etiraf edirdilər ki, Türk dünyasında müxtəlif dinlər bir yerdə çox rahatlıq yaşayırlar. Bu, biz türklərin əsasən vətənlər qanında, genindədir. Məşhur tezdə bir söz var, hörmətlərdə o da təkrarlayır ki, biz yaradılanı yaradanın hesabına sevirik. Yaradana görə sevirik biz yaradılanı. Onun hansı dinə, hansı məhzəbə mənsub olduğuna görə yox. Sən xristiyansan, Azərbaycan dövlətinin qanunlarını əməl edirsənsə, öz dininə uyğun yaşayırsansa gözüm üstə, başım üstə sənin yerin var. Azərbaycanda, Türkiyədə də görürsünüz, çox millətli, çox millətli dövləti bir yana, çox dinli dövləti biz. Azərbaycanda İslamla yanaşı, bilirsiniz ki, yahudilərin də dini var, xristiyanların da dini var, yaşayırlar, ateistlər də var. Dini zəmində hər hansı bir rejimin Azərbaycanda qurulması o deməkdir ki, başqa dinlər təqib olunacaq. Deyək ki, xristiyan gəldi hakimiyyətə, əgər xristiyan dövləti quracaqsa Azərbaycanda, belə çıxır ki, məntiqlə, orada İslama yer olmayacaq müsəlmanlara. Və ya tərsinə, əgər İslam dövləti qurulacaqsa, İŞİD-in taliyin yaşayacaq. Siriyanın, İraqın taliyin yaşayacaq. Sözür mənə. Və ya İranın taliyin yaşayacaq. Sənin adını sənə eğer İslam dövləti qurmuşsansa, adından görsənirsə, belə çıxır ki, burada xristiyana yer yoxdur. Niyə? Niyə? Onlar da Allah yaradıb. Onlar da kitab sahibidir. Onlar da sənin qardaşlarınızdır, dostlarınızdır. Məsələ burasındadır ki, bir çox adam bunu bilə-bilə bu təbliğat aparır. Və xüsusilə İlham Əliyevun tərəfdarları bu rejim ona görə bu təbliğat aparırlar ki, Avropanı qorxusunlar. Azərbaycanda, yenə deyirəm, hər hansı dini zəmində rejim qurulması qeyri-mümkündür, məqsədə uyğun deyil və zərərlidir bizim dövlətçiliyimiz üçün. Belə bir fikri heç yer ağlın ucundan belə keçirməməlidir. Deyək ki, məhzəb əsasında rejim qurulacaq. Şiələ gələcək hakimiyyətə. Deməli, sünniləri qırıb qutarmalıdırlar. Sünni gələcək hakimiyyətə, şiələrin hüquqları məhdudlaşmalı yox qətiyyən. Biz dünyəvi dövlətik, dünyəvi bir xalqıq və özümüzü də dünyəvi qanunlarla, konstitusiyamızla idarə edəcəyik. Din dövlətdən ayrı olmalıdır. Din dövləti idarə edə bilməz. Yenə deyirəm, din əgər dövləti idarə edəcəksə, o deməkdir ki, başqa idarə edən din, idarə edən məhzəb başqa dinləri və məhzəbləri sıxışdıracaq. Buna isə qətiyyən yol vermək olmaz. Qanun qarşısında bərabərliyi biz təmin etməliyik. Hər kəs kəsin evində, biri məscidində, biri kilisəsində, biri sinagoqunda Allahın istədiyi kimi danışsın, duasını eləsin. Arış-verişin orada eləsin. Dövlət, əzizən vətənlər, dövlət idarəçiliyi xüsusilə müxtəlif dinlərin, təriqətlərin və millətlərin yaşadığı bu cənnət Azərbaycanda belə bir ideyanın ümumiyyətlə yaşaması mümkün deyil və bu barədə danışmaq vətənə xəyanətdir. İstəyən bunu hamı başa düşdüm bilsin, bizim mövqeyimiz belədir və biz sabah hakimiyyətə gələndə də çalışacaq, bugün dediyimi Azərbaycanda olduğu kimi tədbiq edək, hamıya bərabər şərait yaradaq. Hər kəs öz dinini, təriqətini, öz məhzəbini sərbəst qanunlara, qüvvədə olan qanunlara uyğun olaraq, başqalarına ziyan vurmadan, başqalarını qorxutmadan, narahat eləmədən, şəxsi həyatını müdaxilə etmədən
təbliğatını aparsın ürəyi istədiyi qədər. Sən o vaxta qədər öz azadlıqlarından istifadə edə bilərsən ki, mənim azadlıqlarıma təsir etməyəsən. Mənim azadlıqlarımın başladığı yerdə səninki bitir. Yanaşı getməliyik. Ona görə əzizən vətənlər, bu mövzu böyük bir mövzudur. Bu günləri bundan danışacaqdıq, amma Azərbaycanda ciddi hadisələr baş verəndə dünənləri anonsun verdiyim bir məsələ ilə bağlı Aygün Muradxanlı nəyə görə Qurban Məmmədlinin əleyhinə yazır, Jalə Mütəllimova niyə Qurban Məmmədlinin əleyhinə yazır, bu barədə ətraflı danışacaq bu gün, amma əf imzalanıbdır və əfvə salınanların arasında vətənə xəyanət İttihamı ilə Qazaq işində həbs olunan adamlar da var. Valide xanım qonağımızdır. Valide xanım, xoş gördük.